Azərbaycan Respublikası Nazirlər Kabinetinin yanında aparativ qərargah məktəblərlə bağlı məlumat yayır. Big Az məlumatı təqdim edir. Koronavirus infeksiyasının Azərbaycan ərazisində yarada biləcəyi təhlükənin qarşısının alınması məqsədi ilə təxirə salınmaz tədbirlər davam etdirilir. Yoluxma hallarının qarşısının alınması bu sahədə aparılan müzafik proflaktik tədbirlərin effektivliyinin yüksəldilməsi ölkə ərazisində yerləşən bütün təhsil müəssisələrində tibbi profilaktik, dezinfeksiya edici və digər qabaqlayıcı tədbirlərin intensivləşdirilməsi məqsədi ilə 2020-ci ilin mart ayının 3-dən 9-adək Bütün təhsil müəssisələrində tədris, təlim-tədriyə prosesinin dayandırılmasına və bununla bağlı bütün tədbirlərin təxirə salınmasına dair qərar qəbul olunmuşdur. Bu müddət ərzində Təhsil Nazirliyinə və tabeliyində təhsil müəssisələri olan müvafiq icra hakimiyyəti orqanlarına bütün təhsil müəssisələrində Tibb B profilaktik və dezinfeksiya edici tədbirlərin davam etdirilməsi tapşırılmışdır.